Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyun ayının 7-si 2025-ci il. Buyurun baxın, bax belə iki baş inək satılır. Biri boğaz, biri balalı. Əziz qardaşlar, gördüyünüz bu inək təmiz İvanovka cinsidir. Üçüncü qarına 3 aylıq boğazdır. Balasız satılır. Hal-hazırda balasız 4 əmcəyindən mal sahibi qeyd elədi ki, 20 litr süd verir. Qiyməti 2500 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Buyurun baxın əziz qardaşlar. Təmiz İvanovka cinsidir. Mal da maşallah olsun göz qabağındadır. Almaq istəyənlər hər iki malı gedib yerində yoxlayıb ala bilər. Əziz qardaşlar, gördüyünüz bu inəkdə mal sahibinin dediyinə görə birinci qarına doğub, 6 gündür doğub. Dişi balalıdır. Südü səhər axşam hal-hazırda 8 litr. Qiyməti 2500 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Almaq istəyənlər buyurub əlaqə saxlaya bilər. Başqa bölgələrə də mal sahibindən danışsa çatdırılma var. Ünvan Cəllabad rayonu. Kim almaq istəyirsə buyurub əlaqə saxlaya bilər. İstəsəniz gedib yerində yoxlayıb ala da bilərsiniz. Əziz qardaşlar, mənə WhatsApp-da yazarkən adımı qeydiyyata alın Qulubeylə qanlı kimi WhatsApp statusum sizə düşsün. Bütün heyvanları WhatsApp statusunda da paylaşıram. Baxmaq istəyənlər adımı qeyd eləyə bilər. Zəng edərkən, mənə yazarkən adımı qeyd eləyin, WhatsApp statusum sizə düşsün. Almaq istəyənlər də buyurub əlaqə saxlaya bilər. Baxdığınız üçün hər birinizə təşəkkür edirəm.